Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Füzuli və Xocavənd rayonlarında olublar. Mehriban Əliyeva rəsmi Instagram səhifəsində səfərlə bağlı paylaşım edib. Yenə işğaldan azad edilmiş torpaqlardayam. Bugün Füzuli-Hadrut avtomobil yolunun təməlini qoyacağım. Bu avtomobil yolunun inşası azad edilmiş ərazilərin bərpası üçün böyük əhmiyyət daşıyır. Bu birinci layihə deyil, artıq bir neçə yol layihəsi icra edilməkdədir və azad edilmiş torpaqların bərpası başlamışdır. Füzulidən Şuşaya yol çəkilir, zəfər yolu çəkilir, eyni zamanda Bərdə-Ağdam yolunun çəkilişi yaxın gələcəkdə icra ediləcəkdir. Horadizdən Zəngilana qədər yol çəkiləcək. Bir sözlə, müharibədən 4 ay keçməsinə baxmayaraq böyük quruculuq işləri başlamışdır. Yenə də azad edilmiş torpaqlarda olarkən, bu dağıntıları görərkən bir də görürük ki, mənfur düşmən bizim bütün yaşayış məntəqələrimizi yerlə yeksən etdi. Bizim tarixi irsimizi silmək istəmişdir. Amma bundan ayrı ola bilmədi. Biz bu torpaqlara qayıtmışıq. Qəhrəman xalq kimi, müzəffər dövlət kimi qayıtmışıq. Düşməni öz doğma torpaqlarımızdan qovmuşuq. Və bugün azad edilmiş torpaqlara keçərkən Qaraxanbəyli kəndindən keçdik. Qaraxanbəyli kəndi müharibənin ilk günündə 27 sentyabrda azad edildi. Məhz buralardan, o istiqamətdən biz öz şərəfli missiyamızı icra etməyə başlamışdıq və düşməni torpaqlarımızdan qovduq. İndi isə quruculuq işlərlə məşğuluq. İndi isə həyatımızın yeni dövrü başlayır. Quruculuq, inkişaf dövrü, torpaqlarımızın bərpası günüdür. Azad edilmiş torpaqlardayıq. Füzulidən Xocavənd rayonuna gedirik. İşğaldan azad edilmiş Xocavənd rayonuna gedirik. Yol boyunca bütün yaşayış məntəqələrinin dağılmasının bir daha şahidi olurum. Bütün kentler, şehirler tamamıyla dağıdılır. Müharibədən sonra baş vermişdir. Müharibə dövründə, 1-ci Qarabağ müharibəsi dövründə bu qədər dağıntılar olmamışdı, ola da bilməzdi. Məhz işğal dövründə mənfur düşmən bizim şəhərlərimizi bu hala salıb. Bura Füzuli şəhəridir. Amma şəhərdən əsər əlamət qaldı. Şəhər yoxdur, dağıdılıb. Ermənilər dağıdıblar. Oğru kimi işğal dövrünə gəlib bizim binalarımızı söküb, binaların daşlarını, damlarını aparıb. Oğru kimi, talancı kimi. Bak, Füzuli şəhərinin qalıqlarıdır. Thank you.
Gürcistanı müdafiə edən xarici dairələr gözlərini açıb baxsınlar onların vəhşiliyinə. Kimi onlar müdafiə edirlər. Mənfur düşmən bir daş daş da qoymur. Görün yollar nə gündədir. Asfalt görmüyük bu yollar 30 il ərzində. Onların bütün təmiratı yalan. Bütün tarixi saxtadır. Özlərini dövlət adlandırırlar. Dırnaq arası Arçaq dövlət. Cəhənnəmə get. Dövlət idisəm niyə daş-daşda qoyulur? Çünki bilirlər ki torpaq onların torpağı deyil. Bu torpaq Azərbaycanlıların torpağıdır. Bura işğaldan azad edilmiş Xocavənd rayonudur. Keçmiş Dağlı Qarabağ Muxtar Respublikasının Hadrut rayonudur. Durduğumuz yer Xocavənd rayonunun Edilli kəndidir. Orada Ağbulaq kəndi. Qəhrəman Azərbaycan ordusu qədim Azərbaycan torpağını işğalçılardan azad edir. Burada döyüşlər gedir. Vuruşaraq, döyüşərək düşməni öz doğma torpaqlarımızdan qovmuş. Burada işğaldan azad edilmiş keçmiş Hadrut rayonunun Düdükçü kəndidir. Görün necə gözəl mənzərədir. Qədim Azərbaycan kəndi, Tux kəndi.
Budur məktəbin binası. Buradan baxa bilərik. Ermənilərin dağıtdıqları bu kəndinin məktəbi. Görün nə günə qoyub. Sonra da deyirlər ki, Tux kəndi erməni kəndi. Erməni kəndi olsaydı bunu dağıdardı. Bura gəldim, Azərbaycan torpağıdır. Tux kəndi həmişə Azərbaycan kəndi olur. Bundan sonra da olacaq. Yaxınlaş, Leyla. Ermənilər tərəfindən dağıdılmış Azərbaycanlıların evləri. Tux kəndi. Buradan dün dağıntılar yaxşı görsənir. Tux kəndinin sakinləri öz evlərini təbii ki tanıyırlar. Əminəm ki, yaxın gələcəkdə Tux kəndinin sakinləri öz doğma kəndinə qayıdacaqlar. Görün Azərbaycan necə də gözəldir. Qarabağ necə də gözəldir. Bütün dağılmış kəndləri, şəhərləri bərpa edəcək. Azıq kəndinə. Azıq kəndi də qədim Azərbaycan kəndidir. Qədim yaşayış yeridir. Təbiəti də çox gözəldir buralar. Azıq kəndinə yaxınlaşırıq.
Azlık mağarasına gidiyoruz. Hele yolumuz uzaktı. Ne çekti? Olar. Azlık mağarasının girişindeyiz. Təxminən 800 pillə qalxmışıq. Yaxşı idman eləmişik. Öz fiziki formamızı göstərmişik. İndi də girəcəyik. Azıq mağarasının içinə. Bu mağaranı Azərbaycanlı alim, arxeoloq Məmmədəli Hüseynov 1960-cı ildə aşkar etmişdir. Və ondan sonra burada tədqiqatlar aparılmışdır. Bu dünyanın ən qədim insanın yaşayış yerlərindən biridir. Azərbaycan tarixinə məxsusdur, bizim tarixi sərvətimizdir. Ermənistan qanunsuz olaraq bu mağarada işlər aparmışdır. Qanunsuz olaraq xaricdən alimlər gətirdirmişdir. Onlar bu mağaraya, bizim tarixi irsimizə böyük ziyan vurmuşdular. Bu ziyan hamısını da onlar ödəyəcəklər, onları məcbur edəcək. Azıq mağarasını Azərbaycanlı alim aşkarlayıb. Azıq mağarası Azərbaycan ərazisində yerləşir və bundan sonra Azərbaycanlı alimlər və onların dəvəti ilə bura gələcək xarici alimlər burada qanuni yollarla tədqiqatlar aparacaqlar. Buradan isə gözəl mənzərə açılır. Azıq kəndi, bax, oradadır. Bax, buradan daha yaxşı çəkmək olar. Biz bu zirvəni qət etmişik. Bütün zirvələri qət edəcəyik. Elə zirvə yoxdur ki, onu biz qət edə bilməyək. Və bir yerdə düşün, bax, haradan qalxmışıq, bax, oradan. Azıq Azıq Azərbaycandır, Qarabağ Azərbaycandır. İndi isə gedək mağara.